imkan vermirlər ki, Binəqədi cəmaatı ayılsın, heç olmasa ondan sonra topa bülten atırlar. Hamı yatmış yerdə topa bülten atırlar. Xeyrçər evidir, qapını da qəyə ördüm, öz cəmaat bilməz ki, orada məntəqədir. Səs vermişsiniz, 4-4-5-5, niyə eyni məntəqələrdə səs verirsiniz? 40 dəqiqə qalıb. Qolların sımağmağı vaxtıdır da, iş görmək vaxtıdır. Biz biləsi, dur çəkəyədədir, rahat olub, nə qısın çəkəyə, sonra baxıb payəyəcəyimizə orada çəkəyəcəyik. Nə bundan çəkəyəcəyik? Mübarizə mübarizədir, seçki də bir mübarizədir. Və əgər mən insanları mübarizəyə təşviq eləyirəmsə, insanları səs verməyə təşviq eləyirəmsə, qadınları seçilə biləcəkləri hər bir orqana seçilməyə təşviq eləyirəmsə, özüm haradasa öndə getməliyəm və nümunə olmalıyam. Bax, görürsən cırıldı. Bunu cıran uşaq deyil, bunu cıran qəsəbə sakin deyil. Bunu cırmaqda maraqlı olan şəxslər var ki, biz vurur plakatları və belə gəlib cırırıq. Görsən, işə yarayır. İmza toplama kampaniyasından başlayaraq indiyə kimi də mən hiss eləyirəm ki, həqiqətən xalq da bunu istəyirmiş. Xalq istəyirmiş ki, onların ayağına kimsə geçsin. Məsələn, 1961-ci il təvəllüdlü bir qadın var idi. Mən ondan imza almağa getmişdim. Dedi, kimin üçün yığırsan imzanı? Dedim, özüm üçün yığıram. Mən deyir, 20 ildir burada yaşayıram. Hələ bir dəfə mənim qapımı döyüb, kimsə gəlib məndən imzayı istəməyib və mənə deməyib ki, seçkiyə gedim. Və mən deyir, həyatımda ilk dəfə olaraq bələdiyyə seçkilərində bu il səs verməyə gedəcəm. Binəqədi rayon qeydiyyatıdır, bizə qəsəbə qeydiyyat lazımdır. Allah. Mən oradan canlıdır. 8-ci mikrorayon qeydiyyatıdır bu. Ən böyük problemlərimizdən biri odur ki, məhz bax, Binəqədi qəsəbədə bələdiyyəsində yaşayan insanların əksəriyyəti bura qeydiyyatı deyirlər. Təbii ki, bu da bələdiyyə seçkilərində, eyni zamanda bu siyahıya alınmada, imza toplamaqda problem yaradır. Kanalizasiya sistemi olmadığına görə insanlar məcburdurlar ki, özləri quyu qazırlar və öz çirkab sularını axıdırlar. O, hara axıtmalıdır bu insanlar? Axıdırlar ora və daşır o sular və qaçır o çirkab sular bu yağış suyuyla və torpaqla. Hətta bu gələcəkdə sürüşmə problemi də yarada bilər. Çünki quyulara tökülür bu və torpaq istər-istənməz yumuşalır. Bu evlərin çox ömrü yoxdur. 10-15 ilə bu evlərin əksəriyyəti çökəcək. Gidə çox qonşularımız imza verəcəklər mənə. Böyük ehtimal kameradan qorxacaqlar, amma məncə o da normal bir şeydir. Hər kəsdən cəsarətli olmağı gözləmək olmaz da. Xalda xala, nə tərsən? Əgər bura qeydiyyatısansa, mən imza verərdim. Namizəd ola bilməyim üçün. İmza verməsən də küsmərəm, ha, yəni biləsən. Mənim başım çıxmır, qoy kişi zat gəlsin. Danışmışam dayımla. Nə dedi dayım? Dayım dedi, okey, gələndə deyicinlə imza verək sənə. Eləmi? Hə. Evdə kim var indi? Gəlin. Dayınla oğlun yoxdur. Yox, ona görə axşam gəlir. Axşam gəlim. Hə, onlar evmişdən gələn vaxtdır. Aha, siz bura qeydiyyatsız. Ha, yaxşı. Onda gəlib sizdən imza alacaq. Mamamdan da almışam, narahat olma. Birinci ilə mamamdan almışam. Mamam varsa qorxusu yoxdur. Kameranı görüb bundan heç bir imza verməyəcəklər. Həqiqətən də, yəni bu insanlar bu ölkə belədir də. Yəni bir qorxu atmosferi var ölkədə. Çox qəşəq qorxu atmosferi yaradıblar. İnsanlara imza deyirsən, ona belə qorxurlar. Ya da bu da normal bir şeydir mənə də gəlir ki. Ev yoxdur, yaxşı olacaq. Otaqda oturaraq biz problemləri görmədən onların həllini tapa bilmərik. Mütləq şəkildə sakinlərin ayaqlarına getmək lazımdır. Problemin yerində görməlisən ki, onun həll yollarını da tapa biləsən.
Ondan əlavə bizim ayda 2 dəfə qəsəbə sakinlərindən ümumi görüşümüz olacaq. Mən həftədə bir dəfə çalışdığım qədər məhlələri gəzəcəm. İnsanların gözünün önündə olacağım. Otağımda oturmaq fikrim yoxdur. Sədə seçiləsəm, ilk görəcəkmiş qəbul günlərini ləğv edəm. Mən düşünürəm ki, yerli özünü idarə etmə orqanlarında qəbul günləri ümumiyyətlə yığışdırılmalıdır. Hər bir qəsəbə sakini, cins, gender fərq etmədən inanaraq bələdiyyə öz problemləri haqqında danışmalıdır. Mənim adım da Rəbiyədir. Siz səs verin ki, mən sizin problemlərinizi həll eləməyə çalışırım. Bunlar əziyyət çəkəcəklər də mənə görə də. Mən qulluq eləməliyəm onlara. Meyvəsiz qoymuyum. Meyvə yersənlər. Mənə lazımdır ki, siz axıra kimi orada qalasınız və oradan çıxan səsləri sayasınız. Bir də sizdən, indi Bəşir müəllim bunların hamısını deyəcək, bir də sizdən bir şey xahiş edəcəm. O içəri girirlər, adam saniyyatda saxlamaq üçün bir vərəq alın görürsən. Xət qoyun ki, sonda bilər ki, nə qədər adam gəlir və o qutudan nə qədər qürtən çıxır da. Mən bir dəfə müşahidəçi olmuşum, mənim gözümün qabağında götür tutmam var. Yəni, mən sizdən çox xahiş edirəm. Bir də mənə lazımdır ki, axıra kimi oturasınız və biz bilək ki, orada nə qədər adam gəlir və tutudan nə qədər adam çıxır və bunlar... Sən ən böyük o səsici olan yeri mən dəqəndirməyirsən bana. Verəcəm, ən böyüyün verməlidir. İnan ki, orada binəqədə, onda bu məntəqədə ən böyük deyil, onu da ən böyük. Vəsiqə və müşahidə vərəqi və sizin şəxsiyyətiniz təşkilində bir vəsiqə olmasa, ikisindən biri belə olsa bilər, siz digərindən girə bilməyəcəksiniz məntəqəyə. Mütləq qeydiyyatdan keçdiniz, ya mərkəz seçki komissiyası, ya da dairə seçki komissiyasından qeydiyyatdan keçdiniz vəsiqə və şəxsiyyət vəsiqəniz üzərində olmalıdır ki, sizi ona əsası məntəqəyə buraxsınlar və katiblik sizin müşahidəsi kimi qeydiyyatı alsın. Ümumiyyətlə, seçki ilə bağlı insanların fəal olmağı çox müsbət oldu. Bu çox böyük bir təcrübə verir. Həm seçki prosesində bilgilərinizi artırır, xeyli məlumat toplaya bilirsiniz. Həm də böyük bir təcrübədir. Bir gün siz orada gördüyünüz prosesi siz bir böyük zamanda ondan istifadə edə biləcəksiniz. Jurnalist Zəhvran deyir ki, müşahidəçimin gözünün qabağında götürüb mənim 7-ci məntəqə sədri topa pülteni səhər saat 9-da işləmiş atıb şeyə, seçki qutusuna. Məntəqədə də kamera yoxdur və biz onu sübut eləyə bilmirik. Də bizə deyir ki, mən eləməmişəm, amma adam gəlməmiş, kutular ucə dolubdur. Ha, belə. Heç nədən. Məllimələr bax bunu eləyən, məllimələr. Ölkənin gələcəyini hazırlamalı olan insanlar. Məllimələr götürür valideynləri, yığırlar 10-10, 15-15, 20-20, vaxt qoyurlar ki, filan sayda get məntəqəyə səs ver. Get filan kəsə səs ver. Ya, nə bilməyik? Deyəm, baxın, sürdabanı, sür. Baxın, baba 7-ci məntəqədir. Bu maşını bizim namizədlərdən biridir. 6-cı məntəqədən qovalamışıq, baba, 6-cı məntəqədən qovalamışıq bunu. 6-cı məntəqədən içində namizəd var. 800 dəfə özünə səs verir. 6-cı məntəqədə getdi səs verdi, 7-ci, 8-ci məntəqənin qabağından qovalayırıq bunu. Baba, namizədlərdən biridir bu. Məktəbdə də zavuc işləyir, səhv eləmirəm sən. Sən deyirəm də, deyə, baba, namizətdir, baba, doldur 4-5 dənə, keçən bələdiyyə seçkilərində burdan seçilən adam 3500 dənə, axırıncı 15-ci adam 3500 səs topu. Bu elə 3500 dənə özlə bündən səs verir artıq səhər tezdənlə. Salam, uğurlar arasıyla. Siz kim oldunuz? Namizətdir, adınız nə oldu? Səs vermişsiniz, 4-4-5-5, niyə eyni məntəqələrdə səs verirsiniz? Bir də mənə deyə bilərsiniz, hörmətli namizəd. Deyə bilərsiniz, niyə səs verirsiniz? Ay namizəd, niyə səs verirsən? Ha? 5 yerdə özünə niyə səs verirsən? Ay, bir dön sizin üçün.
seçicidən məğlub olmaq uduzmaq deyil. Mübarizədən çəkilmək uduzmaqdır ki, mən ehtimal var, məğlub olmaq ehtimalım var, amma məğlub olmaq ehtimalım mənim mübarizədən çəkilməyin mənasına gəlmir. Mənim mübarizəm mən yaşadıqca, nəfəs aldıqca davam edəcək. Motivasiya verirlər. Bunların belə olmağı bizi inatlaşdırır dayıcan. Vəfaya eşq olsun. Mən bu canlardan başım açılsın, Vəfaya zəng eləyəcəm. Vəfayla qurur duyuram. Fəxr eləyirəm Vəfayla. Eşq olsun ona. Orada səs saydılar ya yox? Yox, bir dənə bir dənələr səsə. Orada səs saymadılar. Sizə biz saymırıq səsini. Mən gedib saat 2-ə kimi olacaq. Ay, yaxşı. Yaxşı, yaxşı. Çox sağ ol, Sevil. Sən qəhrəmansan da bilirsən bunu. Çox sağ ol. Təşəkkür edirəm sənə. Çox sağ ol, çox sağ ol əzizim, sağ ol, sağ ol, sağ ol, sağ ol. Nə statusiyasını sağ ol? 35 saniyə məntəqədə səhv qarantipə qoyuram arada. Qoy bir dənə bunu da səhv, bunu da canlı da tez deyim. Gəl çıxıq çöyləyəm. Salam dostlar, axşamınız xeyirli olsun. Bir dənə də vacib məlumat verim. 35 saylı məntəqədə gedirəm qutu axtarmağa, qutu gəzirəm, gecəm bu yarısı. 35 saylı məntəqədə məntəqə sədri səsləri saymayıb. Stolun üstünə tökülən səslər, bülcənlər təzdən yığılıb seçki qutularına. Seçki qutularını 2 dənə yapın işçisi götürüb qoyub qara cipin içinə polislərlə bir yerdə və qutunu götürüb aparıblar. Deyirəm ki, mən qalib gələcəm. Yəni, nə inirlər eləsinlər, qalib olacaq. Yəni, bu mübarizənin sonu, o seçki qutusundan nə çıxırsın, fərqi yoxdur. Bu mübarizənin sonu qalibiyyətdir. Bu üç seçkidə deyil, sonuncu seçkidə olmayacaq. Bu olmayacaq başqa seçkidə. Olmayacaq o biri seçkidə və sonra kimi mübarizəyə davam eləyəcəyik biz. Hərəkət seçki bloku bu öhdələri üzərinə götürməyə hazır olan və bizimlə eyni dəyərləri bölüşən namizədlər üçün öz qapısını açıq saxlayır.